Adi kəsrlər bölməsindən sınaq 2-nin izahına başlayaq. Deməli, 1/3 kəsrini hesablayaq. 1/3 nə eləyəcək? 1/3. Biri biz necə yaza bilərik? 3/3 3/5 eləyəcək nə? 3/8. Yəni bu kəsrimiz oldu 3/8. Bir dəqiqə. Yəni 3 vurulsun 3/8. Bölünsün 7 vurulsun 14 ilə 3 ardıcıl ədədlərdir. Ardıcıl ədədlərin əşobu onların harisi ilə bərabərdir 12. 12-ni 4-ə böləndə 3, 12-ni 3-ə böləndə 4. 4 üstəgəlsin 3, 7. Deməli 7 bölünsün 6. Bərabərdir. Baxın 3'lər ixtisar getdi. 8 vurulsun. Bölmə olacaq vurma və 7 olacaq 7/1 vurulsun. Deməli, bir dəqiqə üzr istəyirəm. Mən burada 7/1 kəsini 7 kimi yazmışam. Deməli, olacaq burada. Bir dəqiqə. Düzəldim səhvimi. 7/1. Bölmə də olacaq vurma və 7/1 kəsr olacaq 7 vurulsun. 7 bölünsün 12. Və bölmə də burada da bölmə də olacaq vurma 6/1. Bərabərdir. Demək 8 ilə 12 ixtisar gedər 4-ə. O 8-i 4-ə böləndə 2 qalır. 12-ni 4-ə böləndə 3 qalır. Deməli 6 ilə də 2 ixtisar gedir. 2-ni 2-yə böləndə 1, 6-nı da 2-yə böləndə 3 qalır. Deməli 3 dəfə 3-ün 9, 7 dəfə də 7-nin 49. Cavabımız olacaq B bəndi. Sonra baxın bir ifadəni bizə veribdir. A plus B cəminin deyir tapın. 16/2-ni mən 0/3-ə versəm, mən A-nın cavabını alaram. Aldığım cavabdan da 30 çıxsam B-nin cavabını alaram. İndi 16/2-ni mən 0/3-ə bölüm. 16/2 hər tərəfi 10-a vursam, sürətlə məxrəci 10-a vursam, vergüldən azad olar. 162-ni 3-ə bölsək qalacaq nə? 16 3-ün içində 5 dəfədir. 15 çıxsaq 1 qalır. 12 də 3-ün içində 4 dəfədir. 54. A-nın cavabı elədir 54. 54-dən nə deyir? 30 çıx. Elədir 24. Buradan da elədir 24. B-imizin cavabı eləcək 78. Cavabımız D bəndi. Sonra bunları deyir hesablayın. Gəlin hesablayaq. 1 bölünsün. Bu 3/3 kəsridir. 3/3. 3-dən də 2 çıxanda eləyəcək 1 bölünsün. 3/1. Çıxıl üstə gəlsin. 2 bölünsün. Burada da 3 bölünsün şəkli yazaq. Deməli, mən bunu necə yaza bilərəm? 2-dən çıxılsın 4/3. Baxın, mən bunun məxrəci 4 şəklini yazsam, 4-ü 2-yə vurursam 8 eləyər. Həqiqətən 8 4-ə böləndə 2 eləyirmi? Eləyir. 8-dən də deməli 3 çıxsam eləyəcək 5 bölünsün 4. Bax, mən bunu 5 şəklində yazsam və 5-i də 3-ə vursam 15 eləyəcək. 15-i həqiqətən 5-ə böləndə 3 eləyirmi? Cavab eləyir. 15-dən 4 çıxanda eləyəcək 11 bölünsün 5. Baxın, indi mən bu kəsirin birini göstərirəm sizə. Ümumi olaraq, baxın, ümumi olaraq 1 bölünsün 3/1 nə deməkdir? 1 vurulsun 3. Yəni ki, sürətlə məxrəcin yeri dəyişəcək, olacaq 3. Yəni bu o deməkdir ki, bir ədədi digər ədədə böləndə bu məxrəcdəki ədəd ifadə ki var, bu sürətə qalxır. Bu məxrəcdə olan bax, bu da olduğu kimi qalacaq. İndi burada elə də cavab 3. İndi mən buranı hesablasam, bax bu 4 qalxacaq olacaq sürətlə. 4 dəfə 2-nin 8 bölünsün 5 formasında olacaq. Üstə gəlsin 3 vurulsun 5, 15. 15 bölünsün 11. Və yaxud da ki, belə də yaza bilərsiniz. Ayrı-ayrı da hesablaya da bilərsiniz. Necə? 3 bölünsün 11-də 5. 5-də 11 daha doğrusu. 3 vurulsun, demək 11-də 5. 3/1-ni 15-də 11. Yəni bu cür yaza bilərsiniz. Yəni də yenə cavab alırsınız. Deməli, indi bunları hesablayaq. Deməli, baxın bu məxrəci 1-dir. Hesablasaq 5 ilə 11-ə köp eləyəcək 55. 55-i deməli mən bölsəm 1-ə 55 eləyəcək. Burada 11 eləyəcək. Burada da 5 eləyəcək. 5 dəfə 3-ün 15, 5 yazsam 15, 5 yazırıq 1 yadda. 5 dəfə 3-ün 15, 1 yadda 16. Üstə gəlsin 88, üstə gəlsin 75. Toplayaq 55 bölünsün. Deməli, 165 üstə gəlsin, 165 üstə gəlsin 75, 0, 14, 1, 2, 240. 240-ın da üstünə 88 gəlsək, 8, 12 və 3, 328. Cavabımız olacaq A bəndi. Sonra digər deməli misala baxaq. İfadəsinin digər qiymətini tapın. İfadə demək 0,175-dir və bu da 0,5-dir. Deməli, 0,175-i
0-dan 175-i mən 0,5-ə vursam, deməli necə alaram? Bölsəm daha doğrusu. Hər tərəfi mən 100-ə bölməliyəm. Bunu da 100-ə, bunu da 100-ə vurmalıyam daha doğrusu. 0,6-nı 0,1-ə vuranda 10-a vurmalıyam. Bunu da 10-a vurmalıyam və 12,6 və 0,9 hər tərəfi çətin məxrəci 10-a vurmalıyam. Deməli 75 bölünsün 5, üstəgəlsin 6 bölünsün 1, üstəgəlsin 126 bölünsün 9. Bərabər 75-i 5-ə böləndə eləyəcək 15, üstəgəlsin 6, üstəgəlsin 126 bölünsün 9. 12 9-un içərisində bir dəfə düşür 36 və ya 36 da 9-un içərisində 4 dəfə düşür 14. 16 6 üstəgəlsin 14, 20 üstəgəlsin 15, deməli bir dəqiqə görüm, elə bir cavabımız yoxdur. Ola bilsin ki, heç cavab verilməyə də bilər bizə. Görüm, düzgün hesabladım mı? Hə, cavabımız heç verilməyib burada. Bir dəqiqə. Yox. Mən burada deməli 100-ə vurdum, amma 5 yazmışam. Mən burada səhv eləmişəm. Baxın, bax bu hissədə səhv eləmişəm. Digərlərini düz yazmışam. Nəyə görə? 75-i 100-ə böləndə 75 eləyəcək. Amma 50-ni 5-i 0,5-i mən 100-ə böləndə bunun deməli 0-la bir rəqəmlə bir 0 gedir. 10 qalır axı. Bu onda 50 olmalı idi. 50. Mən süət və məxrəci deməli 5-ə böləndə, hər tərəfi 5-ə bölsəm burada 15 qalacaq, burada da 10 qalacaq. İndi bu olacaq 1,5 olacaq. Ona 100-ə minə böləndə virgül sıfırlanan sayıda sular sürüşəcək. Olacaq 1,5. Hə, indi hesablayaq. 20 üstəgəlsin 1,5 eləyəcək. 21,5 cavabımız B bəndi. Sonra ifadəsinin qiymətini deyir hesablayın. Deməli, verilən ifadə hər tərəfi mində 120, mində deməli 22-dir və %11-dir. Minə vursaq, minə. Bu olacaq, belə birbaşa cavabı yazsaq, bu olacaq 110, bu da olacaq 22. Vurulsun, burada hər tərəfi süətlə məxrəci 10-a vursaq, 8/2. Burada da 10-da, 100-də və 1000-də. 1000-də 8-dir, bu da 100-də 4. Burada 8 qalacaq, burada da 40 qalacaq. İndi ixtisarımızı aparaq, deməli 2-yə bölsək, bu 8 və 22-ni 2-yə böləndə burada 11 qalır, burada 4 qalacaq. 4-ü 2-yə böləndə 2 qalacaq. 2 ilə bu ixtisar gedəcək, deməli 20 qalacaq. Bu deməli 0 ilə bu 0 gedəcək və 8-i 2-yə böləndə 4 qalacaq. Bu 11 ilə də bu 11 gedəcək. Cavabımız qalacaq 4. D bəndi. Sonra ABC natural ədədlərdir. Onlarsa aşağıdakilərdən hansı doğrudur? Natural ədədlərdir. Natural ədədlər isə yəni bu müsbət ədədlər olacaq. Baxın, deməli bu formada yazıram. Deməli A 0,3-ə, B 0,4-ə, C də 0,6-ya bərabərdir və bunlardan hər hansısa bir ədədə bərabər olub. Çünki bunlar bir-birinə bölündə bir ədəd alınırdı. Deməli A bərabərdir 0,3-isə, deməli baxın bunlar da hamısını bir-birinə bərabər etsək. A bölünsün 0,3 bərabərdir K-dırsa, A nə olacaq? 0,3 K-ya çarpaz vursaq. B onda nə olacaq? 0,4 K olacaq. C də olacaq 0,6 K. Əgər deyir ki, ABC natural ədədlərdirsə, natural ədədlər müsbət ədədlərdir. Yəni K-mız bizim həmişə 0-dan böyükdür. Müsbət ədədlərdir də. Natural ədədlər müsbət ədədlərdir. Yəni bunları deyil, müqayisə edin. Tamlara görə biz bunları müqayisə eləsək, birinci hansı ədədimiz gələr? Böyük olan hansıdır? Bax, 6-dır. Deməli, sıfırlar, baxın, sıfırlar bərabərdir. 6 böyükdür. C böyük olacaq B-dən, B də böyük olacaq A-dan. Və yaxud da dedik ki, bunun tərsini yazsaq, A, B, C formasında yazsaq, yəni bu verilən ifadənin tərsini yazsaq, onun işarələr dəyişəcək, bu olacaq. Görün də hansı variantı var? C, B olmalı və yaxud da ki, A, B, C olmalı, bu variantda verilib. Sonra ədədini onluq kəsr şəklində yazın. Baxın, onluq kəsr şəklində yazanda deməli, o 6 vurulsun, 6, 2 vurulsun 3 deməkdir. Demək ki, bu tam bölünməyəcək. Bunlar axı, baxın, bunlar tam bölünübdür. Yəni, tam bölünüb qalıb. Amma baxın, bir dənə burada tam bölünməyibdir. Yəni, 6, 6 təkrarlanır. İndi bunu göstərək sizə. 1 bölünsün 6. Və 1 6-ya bölünmür 0 əlavə edirəm. Deməli, 0, 16-nın içərisində 0 əlavə edəndə buna vergül atıram. Deməli, 16-nın içərisində bir dəfə çıxır. 10-dan 6 çıxanda 4. 4 də 6-ya bölünmür 0 əlavə edirəm. 6 dəfə 5-in 6 və 6-nın 36.
Ondan 6 4 çıxıram. Ondan 6 çıxan 4. Yəni bax 6 6 6. Yəni bunlar ancaq 6 6 gələcəkdir. Baxın bu nə deməkdir? Bax bu var ha, bu mötərizə, bu dövr deməkdir. Dövr də təkrarlanır. Yəni 6 ancaq 6 təkrarlanacaq. Biz də həmişə kəsrlərdə ən çox təkrarlananı bax bu formada yazmırıq, belə yazmırıq heç vaxt. Yazılışda belə getmir. Yazanda onu ən çox təkrarlanan rəqəmi biz belə dövr alırıq. Bu formada dövr alırıq və onu dövrdə yazırıq. Bu mötərizədə dövr gedir, dövr. Dövrdə ən çox təkrarlanan rəqəm yazılır. Ən çox təkrarlanan rəqəm. Yəni biz həmişə yazanda ən çox təkrarlanan rəqəm dövrdə qeyd olunur. Deməli mən bunlara baxan kimi görürəm ki, bax bunlar tam bölünüb bu formada yazılıb. Axı bunun tərkibində 3 var, bu tam bölünə bilməz. Demək ki, nəsə təkrarlanma olmalıdır. Cavabımız C bəndi. Onu mən baxan kimi gördüm. Amma qaydası da bu formadadır. Ən çox təkrarlanan rəqəm həmişə dövrə alınır. Bunu da qeyd edilir. Baxın, ən çox təkrarlanan rəqəm 6-dır. 6-nı da biz dövrdə qeyd edirik. Dövrdə həmişə mötərizənin içərisində, baxın bu formada qeyd olunacaq. Belə mötərizənin içərisində ən çox təkrarlanan rəqəm qeyd olunur. Sonra aşağıdakı ədədlərdən hansı ən böyükdür? İndi baxaq görə hansı ən böyükdür? 33, 35, 57, 59. Deməli, burada rəqəmlərə bax. Aşağıdakı ədədlərdən hansı ən böyükdür? Burada aradakı fərqə baxmalıyıq. Görək hansında aradakı fərqdən bir şey tapmaq olarmı? 5-dən 3 çıxsaq 2, 9-dan 7 çıxsaq 2, 5-dən 3 çıxsaq 2, 3-dən 1 çıxsaq 2. Daha sonra bundan bir şey tapmadıq biz. Hamısı aradakı fərqimiz 2-dir. Aradakı fərq 2-dirsə, deməli, ümumiyyətlə, belə bir qayda var ki, əgər iki kəsir arasındakı fərq 2-dirsə, düzgün olan kəsirlərdə iki kəsir arasındakı fərq deməli eynidirsə, baxın bu 2 bərabərdir. Sürəti, baxın bunlarda hamısı 2-2-dir. Yəni hamısı 2 formasına gedir. Sürətlə fərq arasında, sürətlə məxrac arasındakı fərq 2-dir. Sürətlə məxrac arasındakı fərq 2-dir. Əgər 2-dirsə, demək ki, sürəti böyük olan kəsir böyük sayılacaq. 251 də daha böyükdür, burada olacaq, deməlidir. Sonra ifadəsinin qiymətini hesablayın. Hesablayaq bunu. Bu kəsiri mən düzgün olmayan kəsirə çevirməliyəm, çünki vurma verilib. Mənə 2 dəfə 1-in 2, üstə gəlsin 1, 3 eləyəcək. İndi mən bunu bu formada yazsam, 1 üstə gəlsin 3 bölünsün 2 vurulsun 2 bölünsün 5. Bölünsün. Deməli, bunlar da deməli 5-də 2 vurulsun 3-də 1, bir də vurulsun 2-də 3. Yəni sürətlə məxrəcin yeri dəyişəcək. Bərabər 3-lər ixtisar gedir, 2-lər ixtisar gedir. Burada 5-də 1 qaldı. Bu hissədə 5-də 1 qaldı. İndi mən bir də bu hissəni hesablayım. Sonra 2-lər ixtisar gedəcək. Burada da deməli 2-lər ixtisar gedəcək. Qalacaq nə? 1 üstə gəlsin 5-də 3 bölünsün deməli 5-də 1. Deməli 5-də 5-in üzərinə, baxın 5-də 5-in üzərinə 5-də 3 gəlsin. Nə edəcək? 5-də 8 bölünsün 5-də 1. 5-də 1 edəcək. O da bərabərdir. 5-də 8 bölünmə olacaq forma və 5 formasında 5 və 1 yerini dəyişəcək. Sürət və məxrac yerini dəyişəcək. 5-lər ixtisar gedəcək, qalacaq bir dənə 8. Cavabımız yəni A bəndi. Sonra bu ifadənin qiymətinə baxaq. Kəsr verilib. Demək, biz kəsrin birinci qiymətini hesablamalıyıq. Bax, bu mötərizənin içərisində hesablamalıyıq. Çünki mötərizənin birinci içərisi həmişə hesablanır. 7-də 12 vurulsun nə? 8-də 14. 7 dəfə 2-in 14, 8-i 2-yə bölsək 4, 4 dəfə də 3-ün 12. Bu elədi 3. 3 də gəlsə 2-də 1, artıq bunu deyə 1 hesablayın, vurun 5-də 3-ə. Deməli, hesablayaq 2, bu da məxrəcində 1-dir. 1-lə 2 əkab 2-dir, 2-ni 1-ə bölündə 2 və burada 1 eləyəcək. 3 dəfə 2-nin 6, üstəgəl 1, 7. Bu da 5-də 3-dür. Cavab nə deyəcək? 7 dəfə 3-ün 21, sürətə 3-ə vuracaqsınız, məxrəcdə məxrəcə vuracaqsınız. Yəni, onsuz da ixtisarımız getmir. 5 dəfə də 2-nin 10. Cavab olacaq 10-da 21. Sonra bu ifadəni hesablayaq. Deməli, baxın, bu ifadənin bizə cavabda, bizə hazır cavabını verib, A bəndi verib. Baxın, bunlardan 23 bölü 6-dır, 27 bölü 7, 31 bölü 8 formasında verilibdir. Yəni, gələn biz birinə bölək, 23-ü 6-ya böləndə, 23 6-nın içərisində 3 ilə bölüşür, 18, 5 qalır. Deməli, tam hissəmiz nədir? 3-dür.
Birinci kəsrin tam hissəsi 3 tam 6-da 5-dir. Baxın 27-ni də siz 7-yə bölsəz 3 qalacaq. Tam hissəsi 7 və 3-ün 21. Üstəgəlsin deməli 5. Bir dəqiqə düzgün yazdım mı? 21, 6. Deməli 6, sonra bu da 31 də 8-ə böləndə 3 tam düşəcək. 3 tam 8-də 7 və bu formada davam eləyəcək. 79 da 20-yə böləndə 20-yə böləndə bu da 3 tam, deməli 20-də elə 19 eləyəcək, bərabərdir. Baxın, kəsr və sürət və məxrəci biz ayıranda necə ayırırıq həmişə? Bu formada ayırırıqmı? 3 tam, 3 üstəgəlsin 6-da 5. 3 də gəlsin 7-də 6, üstə gəldi yazın. Sonra 3 də gəlsin 3 də gəlsin 8-də 7, üstə gəl və üstə gəlsin 3 də gəlsin 20-də 19. Sadəcə heç nə eləmədim. Bunları qarşı kəsrə çevirdim. Qarşı kəsrləri bu formada ayırdım. İndi görəcəksiniz ki, bu nəyə görə lazımdır belə. Deməli, 3-ləri mən baxın qeyd edirəm. 3 də gəlsin 3, üstə gəl 3 və nöqtə üstə gəlsin 3. Sonra tamla, elə ki biz necə ki yazanda tamla kəsr hissəni ayırmırıq. O formada da bax kəsrlərdə 1 yazıram. Üstə gəlsin 6-da 5, üstə gəlsin 7-də 6, üstə gəlsin 8-də 7 və üstə gəlsin nöqtə, üstə gəlsin 20-də 19. Bərabərdir. 3-dən biz bilmirik ki, nə qədərdir, çünki burada nöqtə verilibdir. Baxın, nöqtə verilibdir. Amma baxın, bu ifadənin qiymətini bizə A veribdir. Bax, buradan bura qədər olan ifadənin qiymətini bizə A verib. Burada özü veribdir. Bəs bunların qiymətini nə biləcəm? Məsəl üçün, baxın, belə 5, üstə gəlsin 5, üstə gəlsin 5, üstə gəlsin 5. Biz bunlarla eyni rəqəmlər verilənə bunları cəmlə edə bilərik və yaxud da bir ədədi götürərik, vurarıq onların sayına. Yəni 4-ə 20. Yəni bu da bizə eyni cavabı verir. İndi həmin o qaydanı burada tətbiq edəcəyik. 3-ü vurmalıyıq biz nəyə ki? Biz də sayını bilməliyik. Baxırsınız ki, baxın 5-dən 19-a qədər rəqəmlərdir. 5-dən 19-a qədər olan rəqəmlərin biz sayını tapmalıyıq. Sondan çıxacaqsınız başlanğıca. 19-dan 5 çıxarsınız 14, üstə gələsiniz 1-i eləyəcək 15. Yəni bizim 5-dən 19-a qədər 15 dənə rəqəmimiz var. Vurulsun 15, üstə gəlsin A. Bu deyəcək 45 üstə gəlsin A. Cavabımız D bəndi. Sonda da bir düstur deyəcəm, onu da dəftərinizə qeyd edərsiniz. Sonra baxaq indi bu ifadəyə. Bu kəsrimizi hesablayaq. Sürət və məxrəci. 2-də 2-dən mən 2-də 1 çıxsam cavab eləyəcək 2-də 1. Burada 3-dən 1 çıxanda eləyəcək 3-də 2. 2 üstə 1 gəlsəm eləyəcək 2-də 3 və burada eləyəcək 2. 2-də 2-nin 4 eləyəcək. 4-dən 3 çıxanda 1 eləyəcək. İndi hesablayaq, mən hesablayayım bunları. 2-də 1 bölünsün nə? 2-də 3. Üstə gəlsin 3-də 2 bölünsün 2-də 1. Bərabərdir. Deməli, 2-də 1 vurulsun 3-də 2. Üstə gəlsin 3-də 2 vurulsun 2-də 1. Deməli, 2-lər ixtisar getdi, qaldı burada 3-də 1. Üstə gəlsin 2-də 2-nin 4 böl 3. Bölünsün də üstünə 1 gəlsək eləyəcək 5 bölünsün 3. Burada üstə gəldi yazır. Üstünə burada vurmadı. Mən üstə gəl yazmışam. Onda deməli, bu verilən ifadələri mən bir də vurmalıyam. Burada vurma işarəsi ona fikir verməmişəm heç. Bölmə daha doğrusu, bölmə ifadəsi. Bunları 1 bölək, bunları da 1 bölək. Nə eləyəcək? 2-də 1 bölünsün, vurulsun 3 böl 2. Sonra bölünsün 3-də 2 vurulsun 1-də 2. Bərabər 2-lər ixtisar getdi. Burada qalacaq nə? 3-də 1 bölünsün 2-də 4 böl 3. Deməli 3-də 1 vurulsun, deməli nə olacaq burada? Zaten məxrəcin yeri dəyişəcək 4-də 3 olacaq. 3-lər də ixtisar gedir, qalacaq 4-də 1. Cavabımız A bəndi. Sonra deməli, bu formada kəsirlər veriləndə, yəni biz bunları vurub ortaq məxrəc gəlib bu formada yaza bilmərik heç vaxt. Yaza bilərik, əslinə qalsa əkab taparsınız ayrı aralıqda. Gəlir onda hesablamada heç bir səhv eləməyəsiniz, yəni ki, cavabınızı ala biləsiniz. Sadə bir qaydası var bunun. Deməli, sürət və məxrəci biz ayırmalıyıq. Nə formada? Ayrı aralıqda yazacağam mən bunların hamısını bir-bir görəcəksiniz. Deməli, birinci kəsiri mən necə yazacağam? Deməli, 2-də 1 çıxılsın 3-də 1.
Baxın, həqiqətən də 3 ilə 2 ədəd kömək edir, 6 edir. 6-nı 2-yə böləndə 3, 6-nı 3-ə böləndə 2 edir. 3-dən də 2 çıxanda 1. Həqiqətən də 3-ü 2-yə böləndə 6 edirmi? Yəni siz bu cavabı alırsınız da, düzdürmü? Deməli, onda mən bu kəsri, verilən bu kəsri mən bu formada yaza bilərəm. Baxın, bu formada yaza bilərəm. Yəni sizə bu formada veriləndə həmişə kəsr, yəni siz onu belə yaza bilərsiniz. Yəni 2-də 1 çıxılsın, 3-də 1. Üstə gəlinsin. Heç bu mötərizəyə almağa ehtiyac yoxdur. Bir dəqiqə. Deməli, 2-də 1 çıxılsın 3-də 1. Üstə gəlsin 3-də 1 çıxılsın 4-də 1. Üstə gəlsin 4-də 1 çıxılsın 5-də 1. Üstə gəlsin 5-də 1 çıxılsın 6-da 1. Sonra üstə gəlsin, deməli 6-da 1 çıxılsın 7-də 1. Bu kəsri yazıram. Və sonuncu kəsrdə üstə gəlsin 7-də 1 çıxılsın 8-də 1. 7-də 1 çıxılsın 8-də 1. İndi bir də ki, sürətlə məxrəc arasındakı fərqə baxmalısınız. Baxın ki, sürətlə məxrəc arasındakı fərq nə qədər? Sürətlə məxrəc deyirəm. Yəni 3 ilə 2 arasındakı fərq nə qədərdir? 1-dir. 4 ilə 3 arasındakı fərq 1-dir. 5 ilə 4 arasındakı fərq 1-dir. Əgər hamısının arasındakı fərq 1-dirsə, siz mötərizənin xaricinə sadəcə 1 çıxarda bilərsiniz. Bu da 1 bölünsün 1. Bu 1 aradakı fərqdir. Əgər məsəlcə 2 olsaydı, burada aradakı fərq 2 olsaydı 2 yazacaqdınız. Bəs bu 1 nədir? Bu 1 də baxın budur. Deməli 1, 2, 3, 4, 5, 6, daha doğrusu 6 dənə 1 var. 6-nı vuracaqsınız 1-ə. Böləcəksiniz, deməli, bunu düzgün qeyd edeyim bir dəqiqə. Deməli, baxın 1, 2, 3, 4, 5, 6. 6 dənə 1-imiz var. 6-nı vuracaqsınız 1-ə. Burada aradakı fərq nədir? 1-dir, vəssalam. İndi bunlara baxın, 6-nı 1-ə vuranda 6 edir. Baxın burada bir ədəddən biri mənfi, biri müsbət olanda onlar gedir. Mənfi, bir müsbət olanda onlar toplayanda gedir. Bunlar da gedir. Baxın, bu ifadələr də gedəcək. Qalacaq nə? Sondakı ədədlə, əvvəldəki ədəddən sondakı ədəd qalır. İndi 6 vurulsun, 8 ilə 2 əlçob nə edəcək? 8-in özü. 8-i 2-yə bölündə 4, 1 edəcək. 4-dən də 1 çıxanda 3 edəcək. İndi 6 ilə 8 ixtisar gedir nəyə? 8-də 3-ə. Nəyə ixtisar gedəcək? 2-yə ixtisar gedir. Burada 3 qalacaq, burada 4 qalacaq. Deməli, burada 3-də 3-ün 9, burada 4 qalacaq. Cevabımız burada verilməyibdir. 3, 3, 6. Burada cevab verilməyib, amma baxaq görək 8. 3-dən 2 çıxanda 1, 4-dən 3 çıxsaq 1. Ola bilər ki, cavabda da səhvlik ola bilər. Cavabda da səhvlik verilə bilər. Deməli, bu variantlar onsuz da gedir. 3 ola bilməz. Axı 3 ola bilməz, bir də 1 ola bilməz. Çünki axı bu 1-lər, bizim bax bu 1-lərə 6 dənə 1-imiz var. Bu 1-lər arada itir. Bax, cavabımız budur. Bu yəqin cavabı verilməyibdir. Sonra keçək, baxın bu ifadəyə keçək. İndi bu da maraqlı sualdır. 1 çıxsın 2-də 1, 1 çıxsın 2-də 1 eləyəcək 2-də 1. 1-dən 3-də 1 çıxanda 3-də 2. 1-dən 4-də 1 çıxanda 4-də 3. 1-dən 5-də 1 çıxanda 5-də 4, nöqtə və 1-dən də 10-da 1 çıxanda eləyəcək 10-da 9. Baxın, deməli 2, 3, 4, 5. Bundan əvvəlki nə eləyəcək? 10-sa 9 olacaq, 9-sa 8 olacaq. Deməli, indi baxaq. Baxın, vurmadır. Vurmada bunlar ixtisar gedirmi? Gedir. Baxın, ixtisar gedir. Yəni bunların hamısı ixtisar gedəcək. Baxın, bu da ixtisar gedəcək. Bununla bu da ixtisar gedəcək. Bir əvvəldəki ilə bir də sondakı qalacaq. 10-da 1. Bunun cavabı var. Deməli, sualımız qutarda. Yox, burada var. 15 dənə sual. İfadəsinin qiymətini hesablayın. Hesablayaq indi bunları. Hamı kəsr hissələri ayrı-ayrı toplayacaqsınız. 27-ni 1, baxın 27 üstə gəlsin 61, üstə gəlsin 12. Kəsr hissələrdə 1 toplayacaqsınız. 100-də 16, üstə gəlsin 10-da 4, üstə gəlsin 1000-də 23 bərabərdir. 27 üstə gəlsin deməli 61 eləyəcək. 88 üstə gəlsin 12, 100. Deməli 100 üstə gəlinsin
Bunun da tam hissəsi 100 verilən, baxın 2 dənə variantımız var. 100 üstə gəlsin. İndi deməli, mən məxərclərin hamısını 1000 formasına gətirməliyəm. Onu mən nəyə vursam 1000 eləyər, 100-ə vursam, onda bu 400 olacaq, bu da 1000 olacaq. 100-ü nəyə vursam 1000 eləyəcək, ona vuranda bu onu 160 olacaq, bu da 1000 olacaq. 1000. Deməli, 160 üstə gəlsin 400. 400-ün üstünə 160 gələndə eləyəcək 560. 560-ın da üstünə deməli 23 gəlsə 583 eləyəcək. 583. 100 üstə gəlsin 1000-də 583. Bu deyəcək 100 tam 1000-də 583. Sadəcə olaraq biraz rəqəmləri böyük ədədlər qoyub deyə hesablamadan bəlkə qorxarsınız, amma asan sualdır. Yəni bildiyimiz qaydalarla tətbiq edirik. Bura qədər 15 nömrəli 15 dənə sualdır. İzahını da verdim. Bircə burada biraz burada yox, bu sual yox. Burada cavabda səhv verilib.